أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد السلام عليكم ورحمة الله وبركاته Değerli Müslümanlar, her bir insan nefsi olduğuna göre arzuları, hevesi, kini, nifreti, bütün bu hasiyetler her birimizde var olduğuna göre biz zaman zaman Allah'ın hoşlamadığı bazı işleri görürük. Yine deyirəm, bazen olur hevesten, bazen olur acığa, bazen olur nifretten, nəsə yanlış iş görürük. Yani bir sözlə günah edirik. Təbidir ki, mərhəmət sahibi olan Allah etdiyi günahı davam etməyib, saxlayıb, peşiman olub, tövbə edən şəxsi tərtəmiz etməsinə söz vermişdi. Yalnız insanlarla arasında haqq qalsa, o haqqa da Allah sahib çıxacaq. Yəni, kim ki Allah üçün gözəl şəkildə tövbə edibsə, nəsuh tövbəsi, yəni səmimi tövbə, yoxsa işim düz gətirmir, tövbə edim, bəlkə düzəldi, yox. Allah qorxusu ilə tövbə edən adamlar var ha, heç kəs onları qınamasın. Heç kəs deməsin ki, nə oldu, etdiyini etdi, indi də tövbə edir, cənnətə gedəcək. Bəli, sənin xoşun gəlməsə də Allah onu cənnətinə aparacaq. Çünki o, həqiqətən tövbə edib. Çünki o, peşimandır. Bəs etdiyi zülüm, bu, etdiyi günah edib və peşiman olub. Həqiqətən peşiman olubsa, bax, Allah ona sahib çıxacaq. Allah onun arasını düzəldəcək başqaları ilə ki, bax, bu mənim dostumdur. Vaxt olub sənə qarşı belə bir cinayət eləyib. Ona görə mən bunu cəzalandıracağım, hökmən, çünki sənə qarşı haqsız olub. Amma sən bilginən, mən bunu cəzalandırsam da, bu mənim dostumdur. Mənim dostumu bağışlayırsan mı? Hələ sən bir düşün, sənə bu söz deyildi. Sən Allaha da xeyir bağışlamıram sənin dostun olsa belə, deyəcəksən mi? Ey bugün bəli deyərəm deyənlər, deməyəcəksən. Çünki Allaha bu söz deyilməz. Sənin əsla dilinə gəlməz. Çünki Allah sənin haqqını zayi etmir ki, o sənə affına görə elə gün elə mükafat verəcək ki, sən anında ona razılaşacaqsan. Hələ mükafatdan kənara, insan Allaha necə deyər bu sözü? Xeyr. Allaha əsla bu söz deyilməz. Mərhəmət sahibi bizim Rəbbimiz və ilahımız olan Allaha. Bəli, deməli bir insan peşiman oldu, tövbə etdisə, ki tövbənin də ki, öz növbəsində haqqında bir neçə dərsimiz var, yenə də bir zaman keçsin, tövbə barəsində yeni dərs olacaqdır. Ki tövbənin çünki şərtləri var, ki peşiman olmalısan, və həmən etdiyin yanlış işi tərk etməlisən, yoxsa tərk etmədən tövbə edib, üstündən bir az keçir, yenə də o işi görür, o günahlar hamı qayıdır. Çünki tərk etdiyin halda Allah səni bağışlayır. Yoxsa etdiyir və et, tövbə et, hə, keçmiş təmizləndi, hə, təzədən yenə günah yığır. Sonra bir dənə tövbə, bu belə olmur yəni. Bilərəkdən belə iş görmək olmaz. Amma nəfs Allahsa düşsən, bəli, Allah onu bağışlayır, sayı yoxdur. Və bir də günahı etiraf etməkdir. Ki, yəni, etiraf edirsən ki, Allahım, mənim etdiyim bu iş yanlış iş idi. Yoxsa bəziləri kimi, nə edirəmi, cəmaat min oyundan çıxır. Sənin nə işin var cəmaatla? Cəhənnəm var, əzab var. Sən də razısanmı cəhənnəm əzabına? Ona görə kimsə cəmaat sözü deməsin. Cəmaat mindən oyundan çıxır. Qoy çıxsın, sən çıxma.
sən düz ol, sən təmiz ol. Ona görə insan səhvini səhv kimi görməlidir. Belə danışmaq, yəni cəmaat min oyundan çıxır. Demək o deməkdir ki, mən nə edirəm ki? Ha, Allah da bax belənsini xoşlamır. Yəni, sən dedikcə ki, Allahım, mən günah etdim. Mən səhvdəyəm, Allahım. Bax, Allah səni sevir. Sən özünü alçaldıqca Allahın yanında yüksəlirsən. Amma sən özünü yüksəltdikcə Allahın yanında alçalırsan. Nə etmişəm, nəyimdi, kimə nə eləmişəm, nə eləmişəm, özümə etmişəm. Bax, bu sözləri dedikcə Allahın yanında alçalırsan. Amma sən özünü aşağı tutduqca yüksək insan olursan. Ona görə də tövbə var. Bəli, dəyərli müsəlmanlar, bizim dərsimizin əsli mövzusuna indi çatdıq. Bir insan xəta edib, yanlış bir həyat yaşayıb və sonra tövbə edib Allaha qayıdıb. Dəyərli dinləyici, bax, birbaşa özün barəndə düşün. Heç kəs barəsində düşünmə ki, hə, bax, filan kəsdə də belə var, demə. Özün barəndə düşün, çünki qoy dərsimiz faydalı olsun. Çünki şeytan bizi aldadır. Nə ilə? Biz bir günah barəsində eşidəndə həmən kimisə gözümüzün önünə gətiririk ki, hə, bax, filan kəs də belə eləyir, ha. Bax, filan kəs də belə eləyir, düz deyirsən. Amma günahı üstündən atırsan. Halbuki sən desən ki, hə, məndə də bu xasiyyət var, mən də belə edirəm. Bax, desən, düzələcəksən. Amma başqasının üstünə atandaysa, düzəlmirsən. Hələ də davam edirsən o günahına. Ona görə də, dəyərli insanlar, gəlin səmimi olaq. Səmimi, çünki bəzən yorumlarda bəzi insanların, Allah hidayət etsin bizim hər birimizi, bəzilərinin yorumda mənasız reaksiyasını görürsən. Mənasız reaksiyasını. Hə, hardan bilirsən belə olacaq? Kimi bəzən söz yazır. İnsan düşünür ki, ey Allahın qulu, hardan bilirsən deyən yerdə mən cənnət cəhənnəmi görüb gəlmişəm ki, axı mən biz dərsin əvvəlində, həmən mövzunun əvvəlində oxuyuruq, ya Quran ayəsidir, ya Allahın rəsulu deyib, hardan bilirsən nədir ki? Həlbəttə Allahın rəsulundan bilirik. Biz hardan biləcəyik ki, bizə vəhi gəlmir, biz cənnət cəhənnəmi görməmişik. Cənnəti cəhənnəmi görən deyir bizə. Sənin niyə xoşuna gəlmir ki bu? Ona görə, bax, belə olsa biz düzəlmirik, dəyərli insan. Sən düzəl, təkəbbür etmə, acığın gəlməsin. Ola bilsin ki, sənin hansısa ibadət forman bizim danışdığımıza uyğun gəlmirsə, sən bilginən ki, dinimizin 5-6 variantı yoxdur. Biz bunu yaşayırıq, sən də onu yaşa. Bəziləri belə deyir, nə fərqi vardır? Sən də Allaha ibadət edirsən, o da. Necə edirsən, et, amma ibadət et. Xeyr, biz bu sözlə razı deyilik. Qətiyyən razı deyilik. Hər nəyin qaydası vardır, Allah tərəfindən qoyulub. Allahın qoyduğu qayda ilə gedək. Bax, biz ona çalışırıq. Bizim kiminlə nə işimiz vardır ki? Heç biz əslində əksəriyyətimiz bir-birimizi üzdən tanımırıq heç. Bəlkə də yanımızdan keçirik, heç bilmirik, sən dinləyicisən və yaxud da ki, kimisi isə danışandır. Amma bütün bunlar nə içindir? Bütün bunlar Allah rızası içindir. Bəli, əgər bugün inanmırsansa, eybi yox, problem deyil. Hökmən Allahın yanında haqqı görəcəksən. Amma o gün gecdir, dəyərli insan. Ona görə də dərs danışılanda özünü günahkar hiss et. Allah şahiddir ki, sən ucalacaqsan. Özünü günahkar hiss etdikcə ucalacaqsan. Çünki Allah səni təmizləyəcək. Ona görə də bəzi insanlar tövbə edib, bir günahdan qırılıb, təmizlənib. Baxırsan ki, şeytan onu tovluyur, bir də görürsən ki, bir məclisdə söhbət edir. Vaxt var idi biz deyir cavanlıqda. Gedərdik filan yerə, belə edərdik, belə edərdik. Nədim, yedik, içdik, sonra filan hadisə baş verdi. Baxa, deməli, gedib bir məclisdə olub, yeyib, içib,
Deməli, günah edib də yeyib içmə, yəni halal yeyib içmədən söhbət getmir. Oturublar, yeyib içib, keyfli olublar, sonra filan günahı eləyiblər, özü də bunu gülə-gülə danışır. Belə sanki nə gözəl bir həyat idi, heyf o günlərdən kimi, buna bənzər bir formada, yəni onu Allah bilirdi, onun qəlbini. Danışarkən içində sevinc ilə danışır, yoxsa bədəni titriyərək danışır. Hə, sevinc ilə danışırsa, günahını etiraf günahını aşkara çıxardaraq danışırsa, hə, bax, belə insanları Allahın Rəsulu deyir ki, Allah bağışlamayacaq. Buna deyirlər mücahir. Dərsimizin də adı budur. Günahını danışanlar. Əslində mücahir, yəni gizli işi aşkara çıxardan deməkdir. Hədisi oxuyum, sonra biraz da təhlilinə varaq. Əbu Hurayra radiyallahu anhu deyir ki, Allahın Rəsulu sallallahu aleyhi və səlləm belə buyurmuşdu. Kullu ümməti muafən illəl mücahirun və innə minəl mücahirəti ən yəmələr rəculu billəylə amələ thümmə yusbihu və qad satarahullahu aleyhi fə yəqulu ya fulanu amiltu barihətə kəzə və kəzə. Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, bütün ümmətim, yəni mən müsülmanam deyib, Allaha şərik qoşmayan, Allaha ibadət edən, amma günahları olan hər kəs bağışlanacaq. Bu ümmətdən hər kəs bağışlanacaq, enində və sonunda. Hökmən bağışlanacaq, müəyyən cəzasını da ola bilər, çəkəcək, təmizlənəcək. Müsülman cənnətə girəcək. Allaha şərik qoşmayıb, ibadət edən şəxslər cənnətə gedəcəklər. Günahı varsa, günahının çəkisində ya əzabını çəkib təmizlənəcək və yaxud da ki, əff olunacaq. Hökmən və hökmən sonu cənnətdir, deyir, yalnız mücahirlərdən başqa. Sonra deyir, mücahir bilirsiniz kimdir? O, bir günah etmişdi gecə və heç kəs onu bilmirdi. Sabah insanların içinə gəlib, dünənləri belə etdim, belə etdim deyə insanlara gecə etdiyi günahı danışır. Bu şəxs bağışlanmayacaq. Yəni, ona af yoxdur. İndi bu o demək deyil, bu adam müsülman olsa belə əbədi cəhənnəmdədir. Xeyr, yəni o günahı ona bağışlanmayacaq. Hökmən həmən günahın cəzasını çəkəcək. Amma o biriləri bağışlanır axı. Çünki tövbə edib, qətiyyən o günahına qayıtmayıb, o günahı barəsində danışmır insanlara, danışmır, yəni reklam xarakterli danışmır. Biz indi buna toxunacaq. Yəni bəzən danışmaq olar günahından. Haçan yalnız və yalnız ibrət üçün danışsan. İbrət üçün. Misal üçün bir gənci görürsən, uyuşturucu qəbul edir. Tutursan qolundan, çəkilsən sakit yerə. Nəsihət edirsən. Ey övladım, ey qardaşımın övladı, ey bacımın övladı, etmə belə. Sənin etdiyin bu işdən mənim xəbərim var. Mən bu dəqiqə yerə göyə sığmır peşimançılığımın həddi. Vaxt olub, mən də sənin etdiyim bu səhvi etmişəm. Məhv oldu həyatım, gəncliyim, canım məhv oldu. İndi iman etmişəm, amma bədənimin gücü çatmır. Bax, nəsihət kimi deyilsən. Yoxsa, biz də sənin vaxtında belə edirdik, bizim vaxtımızda belə deyil idi, biraz başqa cür idi. Sanki reklam edir. Bax, o adamlar bağışlanmayacaq. Amma ibrət üçün, nəsihət üçün, yəni mən də onu etdim, başıma gəlməyənlər qalmadı. İndi kimisi deyə bilər, ailəm dağıldı, kimisi deyə bilər, bütün varım dövlətim getdi əlimdən, kimisi deyər, həyatım getdi, mən gec ayıldım, qoca vaxtında gəldim ayıldım, indi də heç nəyin sağını solunu tuta bilmirəm, heç nəyi artıq bacarmıram. Yəni etmə belə, düşmə bəlaya. Bax, yalnız bu cüra ibrət üçün danışmaq olar, bu da danışarkən bədənin titrəməlidir günahıva görə. Hə, bax, bu adam
Mücahir deyil. Bu adam ibrət üçün danışandı. Amma danışarkən belə qəlbindəki sevinc ilə üzünün çöhrəsi açıb, yəni sanki nə gözəl idi, deyəndə ki, ey Allahın qulu, nə edirsən, niyə günahını danışırsan? Deyir, günah kimi danışıram da. Amma xeyir, yalan danışırsan, kimi aldadırsan? Sənin üzünün çöhrəsindən görünür ki, sən sevinərək danışırsan. Özlüyünə də fikirləşirsən ki, Allah da bağışlayıb, hələ bunun keyfi qaldı mənə. Yəni, elədiyimi elədiyim, indi də Allah da bağışlayıb, keyfi qalıb mənə, danışır özü üçün orada-burada. Halbuki, çox möminlər vardır ki, onların günahları yadına düşəndə tükləri ürpənir. Bəli, bax, o əsli imanın əlamətidir. Ona görə, dəyərli insanlar, mən bir kobud mənada bir uyuşdurucu zinanı misal gətirdimsə, hökmən deyildir ən böyük günahlar olsun. Qeybət olsun. Birinin qəlbinə dəymək olsun və yaxud da ki, gizli söhbətə qulaq asmaq olsun. Baxarsan ki, bəzi insanlar bunları danışır. Siqaret çəkib, tövbə edib, siqaretdən qırılıb. Amma gənclərin içində danışanda deyir, adam yemək yeyəndən sonra bir başına düşür siqaret. Subhanallah, sən tövbə etmişdin. Bu nədir danışdın? Sən bilirsən, sənin bu sözün altında nələr yatır? Sən gənclərin içində deyəndə ki, adam yemək yeyəndən sonra hələ də başına düşür siqaret, anında həmən gəncin ehtirasları oyanır, siqaretə qarşı duyğuları oyanır və sevgisi artır və anında düşünür ki, hə, məndə də belədir, bax, sanki ona yol göstərirsən. Ona görə günahları danışmazlar. Bax, bəzi insanlar var, onlar günahı danışarkən belə zənn edir. Bax, diqqətlə qulaq asın, dəyərli insanlar. Bax, bunların biri məndə, səndə vardır. Günahımızı danışarkən güya belə zənn edirik ki, mən mərd adamam, düz danışan adamam. Eləmişəm, bunu insan bilirsə, daha doğrusu, bunu Allah bilirsə, qoy elə cəmaat da bilsin. Bilsinlər ki, mən bu günahı eləmişəm. İnan ki, onu sənə şeytan deyistirir, dəyərli insan. Allah bunu xoşlamır. Olub, düşmüsən xətaya, günaha düşmüsən. Amma onun üstü örtülüdürsə, açma onu. Çünki sən onu açmaqla elə zənn edirsən ki, sən qəhrəmansan. Yəni, sən etiraf etdin, boynuvu alırsan ki, əş, biz günahkarıq. Amma yalandır bu. Şeytandır sənə danışdırır. Sən onu danışdıqca, insanları da bəzilərində bu arxayınçılıq yaradır. O düşünür ki, aha, bax, bu cür mümin, bu da vaxtı ikən düşüb bu bəlaya. Hə, mən düşsəm nə olar ki? Mən də bunun kimi. Bu vaxt var idi, misal üçün, oğurluq edib. İndi mömindir, hamısı buna hörmət edir, hamısı bunun saygısını saxlayır. Hə, mən də eyləsəm, vaxtı ikən mələ elə mənim də hörmətimi saxlayacaqlar. O insanlarda şeytan bunu, bax, bunu kimi arxayınçılıq yaradır. Yəni, heç nə olmaz, sən deyid. Ona görə danışma, dəyərli insan. Sənin günahını danışma. Sənin elə günahın var. Sən gecə gündüz Allaha yalvarırsan ki, Allahım onun üstünü açma. Niyə? Çünki utanırsan o günahından. Sən bütün günahları bu, bax, elə bil. Yəni, kimsə deməsin, məndə elə günah yoxdur. Hər birimizin utandığımız bir günahımız var. Utandığımız bir günahımız. Bax, necə həmən günahın örtülü qalması üçün çaba göstəririksə, bütün günahları elə onun kimi bax. Allahdan utan etdiyin günaha görə. Demə, nə eləmişəm ki, siqaret çəkmişəm də. Siqaret çəkmişsən, siqaret çəkmişsən, nə eləmişsən? Allahın sənə verdiyi sağlam ağ ciyərləri sıradan çıxartmışsan. Siqaretin ən çox zərər verdiyi yerlərdən biri də gözlərdir. Ən çox zərər verdiyi yer ağ ciyər və gözlərdir. Çünki tüstü ən çox hara dəyir, oranı ən çox sıradan çıxardır. Nikotinin tüstüsü. O da ki, gözlərə dəyir və ağciyərə gedir. Ağciyər xərçənginin 70 neçə faizi yer üzündə
ağciyər xərsəngini. Səbəblərindən odur. Siqaretdir. Ki, bəzilər deyir, bəs qadınlar çəkmir, onlarda niyə yaranır? Hələ də başqa səbəblə yaranır. Biz siqaretin verdiyi fitnələrdən, fəsadlardan danışırıq. Sənə Allahın verdiyi iki dənə orqanı ən azı sıradan çıxartdın. Dünyanı görəcək nur, gözüvün nurunu məhv etdin və sənə nəfəs verəcək. Bunların ikisi də gör həyatda nə qədər önəmlidir. Sən nəfəs alırsan, vaxt olacaq nəfəs ala bilməyəcəksən. Həmən vaxtı siqareti ağzıva qoymağın yadıva düşəndə, bax, tüklərin ürpənəcək. İndi tüklərini ürpət, sağlam ikən qırıl. Nə eləmişəm nədir? Siqaretdi çəkmişəm də. Sən niyə uyuşturucuya baxıb siqareti kiçik görürsən ki? Ona baxanda siqaret kiçik görünür də. Tərbiyəli bir ailənin övladı siqaretə başlayanda, o ailə üçün bu fəlakətdir. Hələ bax, çünki təmizdilər. Siqaretə başlanğıcı on ailəyə ağır gəlir. Amma bir ailədə hamısı uyuşturucu edəndir. Yeni övlad siqaret çəkəndə, hə, o biraz kiçik görünə bilər. Deyərə, bu nə edib ki? Hələn bunun o biri qardaşları görünələr edir. Hə, niyə biz belə düşünürük ki? Niyə belə düşünməliyik? Biz hər nəyə bu şəkildə baxmalıyıq. Allah bunu qadağan edibsə, deməli, bu böyükdür. Bunu etməyəcəm. İnsanlar kimdir ki? Allaha görə, sən Allahın qabağında necə tüstü çıxırsan ağzından? Sən necə o pulu verirsən Amerikan Tobacco şirkətinə, yəni bütün dünyanı zəhərləyən şirkəti işləyirsən hər gün 5-6 manatı ora verirsən. Sən hər gün 5 manat yoxsullara versəydin, sən cənnətdə necə böyük saraylar qazanardın? Sən niyə kafirləri sevindirdin, onları zənginləşdirirsən ki? Onlar da sənə yosun çəkdirir. Heç çəkdiyin siqaret tütün deyil. Siqaretin tərkibində 5% tütün yoxdur, 5%. Hamısı okeyan yosunlarıdır. Okeyan yosunları və özünə də bəzi xüsusi maddələr qatılır ki, o maddə aludəçilik yaradır ağciyərdə. Aludəçilik yaradır. Niyə özünə belə zərər verdin? Deməli, Allahın sənə verdiyi sağlam orqanı sıradan çıxartdın. Nə etmişəm demə. Günahdırsa olmaz. Kimsə düşünürsə ki, siqaret harada yazılıb? Bəli, Allah Subhanahu Qurani Kərimdə buyurur ki, وَلَا تُلْقُوا بِأَيْدِيكُمْ اِلَى التَّحْلُكَ Özünüzü təhlükəli işlərə atmayın. Bu əmr ayələrindəndir. Qadağan ayələrindəndir. Yəni, təhlükəli işlərə özünü atma. Olmaz. Budur Quran ayəsi. Siqaretin də üstündə yazılıb. Bu, sizin sağlamlığınız üçün təhlükəlidir. Daha hansı dəlil istəyirsən ki? Bəli, dəyərli müsəlmanlar, deməli, bir günaha düşmüsənsə, o günahdan qırıldıqdan sonra o günahı bax bu şəkildə danışsan, yenidən sənin əməl kitabçasına qayıdır o. Çünki sən peşiman olmamısan, tövbəvi pozdun. Axı tövbənin 4 şərti var. Peşimançılıq, tərk etmək, etiraf etmək, bir də haqq varsa haqqı qaytarmaq. Hə, deməli sən bu şərtlərdən birini pozdun. Peşimançılıq hissəsini pozdun. Niyə? Sən peşiman olsaydın, onu dilivə yətirməzdin. Belə sevə-sevə danışmazdın. Ona görə də yalnız və yalnız, bu da ki, çox nadir hallarda baş verməlidir. İbrət üçün danışa bilərsən. İbrət üçün. İbrət üçün də danışanda çox da belə, yəni, kütlə üçün danışmamalısan. Yəni, bəzi insanlar üçün, o halı yaşayanlar üçün danışmalısan. Çünki şeytan o qədər hiylədir ki, o qədər hiyləgərdir ki, bəzən bir günahın barəsində danışanda dinləyici o günaha qarşı həvəsi artır. Ən çox cinayət aləmi bu şəkildədir. Gənclərimiz cinayət aləmi xəbərlərinə qulaq asa-asa özlərini o aləmdə görürlər. Bununla da məhv olurlar. Yəni, bu fayda vermir. Günahları bu şəkildə, açıq şəkildə etiraf etməzlər. Günahları Allaha etiraf edərlər. İnsanın nəyini etiraf edirsən?
Hə, insanla şəxsi məsələn varsa, o zaman etiraf edə bilərsən ki, bəli, bunu mən etmişəm. Tutaq ki, sən bir günah etmişdin vaxtında, sənin dostuva deyirdilər ki, o edib. Hə, sən onu xilas etmək üçün həqiqəti ortaya qoyursansa ki, onu o etməmişdi, onu mən etmişdim. Hə, o da haqlı, bu da haqdır. Yəni, bəli, bu cürə də danışa bilərsən. Amma belə söhbət olaraq günahları danışıb özümüzü yenidən günaha salmayaq. Dəyərli insanlar, mövzumuz burada bağlanır. Oxuduğumuz hədis İmam Müslim və İmam Buxaridə səhih sənəd ilə rəvayət olunmuş hədisdir. Deməli, mötəbərdir. Deməli, bu hala düşməyək. Hər kəs özü barəsində düşünsün. Hansı günahı edibsə, ona tövbə etmisənsə, tövbənin şərtlərini qoru. Yoxsa o günah qayıdacaq, yenidən sənin kitabına qayıdacaq. Allah qorusun. Ona görə də gəlin, bir xəta barəsində düşünəndə özümüzü haqsız yerə müdafiə etməyək. Özümüzü günahkar görək ki, Allah bizi xilas etsin. Allahım, qiyamət günü bizi huzuruna nurlu şəkildə, tərtəmiz, günahlardan arınmış olaraq qaldır. Amin. Və bizi Allah buna yönəltsin. Amin. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuh.